Amerika Birləşmiş Ştatında yayılan ölümcül xəstəliyə görə karantin tətbiq edilib. Massachusetts ştatının 4 şəhəri Douglas, Oxford, Sutton və Webster ağcaqanadların yoluxduğu şərqi at ensefaliti virusunun qarşısını almaq üçün könüllü axşam və gecə karantinləri elan edilib. Bu qərar Massachusetts əhalinin sağlamlığı departamentinin təhlükəli infeksiyaya yoluxma faktının təsdiqlənməsindən sonra verilib. Karantin tövsiyə xarakteri daşıyır. İnsanlardan sentyabrın 30-nədək bu rejimə riayət etməklə saat 18:00-dan sonra evdə qalmaları xahiş olunur. Səbəb isə ağcaqanadların bu saatlarda aktiv olmağıdır. Oxfordda bu virusa yoluxan pasiyent isə hazırda xəstəxanadadır və bu virusa qarşı cəsarətlə mübarizə aparır deyə Oxford meri jurnalistlərə bildirib. Qeyd edək ki, şərqi at ensefaliti virusu nadir, lakin təhlükəli xəstəlikdir.